Salam dəyərli müştərilər, sizə gözəl bir mənzil çıxartdım satışa. Xırdalan şəhərində tam mərkəzdə 1 nömrəli məktəbə, icra hökumətinin yolu 11 nömrəli məktəbə yaxın bir məsafədə əsası kupçalı 2 otaq, 58 kvadrat, təzə remontdan çıxıb yaşayış olunmayıb. Bax bura bizim qonaq otağımızdır. Tam şəkildə görsət qonaq otağın. Qonaq otağımız opşi, isti poldur. Gözəl dizayner olunub. Tam girişdən təqdim eləyək. Gəl. Girişdən qonaq otağına qədər opşi isti pol. Bax sağda bizim gözəl sanitar qovşağımız. Gözəl heykəllərimiz, şəkillərimiz, hər bir şəraiti var. Və sizə xanımların istədiyi kimi gözəl mətbəximiz, mətbəximiz də istipoldur. Mənzilimizin mətbəxi çox böyükdür. Adamın ürəyini açır, bir otaq çıxar, rahat bir yataq otağı, böyük bir otaq çıxar. Mətbəximizə baxın, çox gözəldir. Mərtəbəsi idealdır. İkinci mərtəbə. Və burada da bir yataq otağımız. Gördüyünüz kimi burada bizim yataq otağımız. Bu yataq otağımızdan da eyvana çıxış var. Onu göstərə bilmirik. Qiymət neçədir? Qıfçalı 58 kvadrat 95 min manat. Gözəl evimizin qiyməti. Baxdığınıza görə təşəkkürlər. Səhifədə nömrəmiz var. Əlaqə saxlaya bilərsiniz. Bəyənməyi unutmayın. Sağ olun.